Quba rayonuna yağan güclü qar səbəbindən Quba-Xınalıq yolu bağlanıb. Yolun bağlanması Xınalıqla yanaşı, Qalaxudat və Bostankeş kəndləri istiqamətində avtomobillərin hərəkətini məhdudlaşdırıb. Hazırda Quba 6 saylı yol istismar sahəsinin texnikası yolu təmizləyir, 42-ci kilometrə qədər yol qardan təmizlənib. Əraziyə idarənin texnikası və canlı qüvvəsi də cəlb olunub. Qeyd edək ki, Quba-Xınalıq yolu 5 gündür bağlıdır. Gültəkin Əliyeva, Emin Kərimov, Dünya TV.